Salam dəyərli izləyicilərimiz. Buyurun keçək söhbət qəhə. Salam Natiq bəy. Salam, Necəsiz? Çox sağ olun, ümid edərəm. Ev haqqında qısa olaraq bizə məlumat verərdiniz, sonra biz e, evin haqqında, evin çəkilişini eləyib müştərilərimizə və izləyicilərimizə təqdim eləyərdik. Allah xeyr versin. Allah razı olsun. Deməli bu ev biz bura oynanda. Gazeli e, qrupunun arxa üçəsində. Belə deyim, əsas şüvalan qəsərcə sayılır sə o yolu tam asılılıq təkilidir. Beləmin qabaq evlərinin olduğu ərazidə yerləşir. 7 sotun içərisində yerləşir, həyətinin əsası 7 sotdur. Tam 6 sotun sənədləri mövcuddur. 300 kvadrat da evimiz 5 otaqlıdır. Gördüyünüz kimi. Yəni, İsti polla təchiz olunub. Çox sağ olun atın və əziz izləyicilərimiz, keçək evi və evdə evin də həyətdə nə yerləşirsə onları sizə təqdim edək. Biz hal-hazırda həyətdə söhbət qaqtayıq. Burda gördüz, gördüyünüz kimi e, yay e, yay söhbət otağında mebellərimiz yığılıb, stol-stol qoyulub. Hal-hazırda yanı isə tam olaraq bütün cam balkonla yığılıb. İstisə istipollu təchiz olunub. Yer döşəməsi istipollu təchiz olunub. Cam balkonumuzun yanında isə, görürsüz, söhbət otağımızın yanında isə gözəl e, belə deyim, pişmiş daşlarla inşa olunmuş bir kebabxanamız var. Kebabxanamızın bəwrində böyük bir filtrli hovuzumuz baxın burdan keçirik. Böyük bir filtrli hovuzumuz. Buyurun keçək. Filtrli hovuzun isə qarşısında evimizin böyründə iki dənə qapı görsənir. Onun biri sanitar qovşağıdır, həyat üçün nəzərdə tutulmuş sanitar qovşağı, biri isə əl damı kimi istifadə etmək üçün nəzərdə tutulmuş bir otaqdır. Bura həyətimizdir. Buyurun keçin, sizə o otaqları da, sanitar qovşağı və əl damını göstərim. Sonra isə biz keçək evimizin daxilinə. Ki mərtəbəli evimizdir. Çox zövqlə inşa edilmiş. Kimlər isə bir deyirsiz, bizim müştərilərdən bir mərtəbəli yox, iki mərtəbəli evlər istəyirlər. Bu isə bizim iki mərtəbəli gördüyünüz ev. Bu isə həyətin sanitar e, sanitar qovşağıdır. Bəli. Tam olaraq təmir olunub. Hal-hazırda işlək vəziyyətdədir. Suyumuz, qazımız, işığımız hamısı daimi olaraq yerdir. Bura isə kombi otağı və əl damı kimi istifadə olunan bir yer. İndi isə keçək evimizin daxilinə. Bizisində hal-hazırda mərkəzdə evin əsas giriş qapısından içəri keçirik. Buyurun keçək içəri. 1-ci mərtəbə. 1-ci mərtəbədə görüşürük. Biz hal-hazırda evə daxil olduq. Ev sahibi evi təmizləndirib, ev çox təmizdir. Ayaqqablarımızı çıxardaq. Tərlik giyinə yağınza, tapışqa giyinə evimizin təqdimatına başlayaq. 1-ci mərtəbədə, keçən kimi sağ tərəfdə, bizim ə, dəhlizin sol tərəfində böyük bir mətbəx otağıdır. Mətbəx otağının mebelləri yığılıb. Bu mətbəximiz isə evin giriş qapısının yanını yaşıllığa baxır. Baxın, burada isə bütün otaqların özünün böyük bir pəncərəsi və qapısı var. Hansı ki, həyətə baxan. İndi isə keçirik biz birinci mərtəbədə bir yataq otağımız var. Bir yataq otağından əlavə olaraq bizim ə bir ümumi salon zəlmir, bir də qonaq otağımız yerləşir. Bura isə bizim böyük bir qonaq otağımızdır. Ona da sizə deyim ki, baxın. Çox yerdə fikir verirəm, insanlar çeydən deyirlər ki, döşəmə keyfiyyətsizdir. Amma ev sahibi çox keyfiyyətli döşəmədən, belə deyim, parket parketə oxşayan laminatdan istifadə edilib. Bura isə bütün pəncərələrlə hamsı önə evimizin bisetkasına və hovuzuna baxır. Burada da belə bir pəncərələr. Pəncərələrdən istifadə edib ev sahibi təmir elib evi. İndi isə keçirik biz birinci mərtəbədə ümumi sanuzel, sonra isə bir yataq otağımız var. Bura bizim birinci mərtəbədə yerləşən ümumi sanuzelimizdir. Burası bizim birinci mərtəbədə yerləşən bir yataq otağımızdır. Zəhmət olmasa qalxaq ikinci mərtəbəyə. Xahiş edirəm sizə videolarımıza axıra qədər baxın. Biz bütün videolarımızın axırında evin qiymətini də, ev haqqında bir daha da məlumat veririk. Sadəcə müştərilərimiz var deyir ki, evin qiymətini demirsiniz. Müştəri cəlb eləmək üçün istəyirsiniz zəng olmusun. Xeyr. Biz Hər bir videomuzda ev haqqında tam olaraq məlumat, dolğun məlumat veririk. Biz aladığda kim ikinci mərtəbədir. İkinci mərtəbədə pilləkənlə qalxan kimi sol tərəfdə bir yataq otağımız var. Onda sizə dedim ki, bütün yataq otaqlarının ikinci mərtəbədə özünün sanuzeli var. Yəni sanuzellə təmin olunub. Baxın, bura bütün böyük bir pəncərələrlə yerdən olan pəncərələrlə bu otağın burdan eyvana çıxış var yataq otağımdan. Bu yataq otağının isə özünün sanuzelin sizlərə təqdim edirəm. Bu bizim 2-ci mərtəbədə olan 1-ci yataq otağıdır. İndi isə keçək 2-ci yataq otağına. Üzbə üz olan, bizim piləkənlə qalxan kimi üzbərz olan yataq otağımız. Çox böyük bir yataq otağıdır bura. Belə deyim, 25 kvadrata. Məhalik olan bir yataq otağıdır. Özünün də sanuzeli var. Obruç yataq otağından eyvana çıxmağa qapı var idi, pəncərə var idi. Ümumi olaraq isə həmin eyvana çıxış, bir də nə dəhlizdən var. Bu isə bizim mərkəzdə yerləşən bir garderobumuzdur. Garderob otağıdır. Kiçik bir garderob otağı inşa olunub. Bu isə bizim son olaraq 4-cü və 2-ci mərtəbədə olan 3-cü yataq otağımızdır. Keçən kimi burdayı bir sanuzel. Evimizin içərisində 1-ci və 2-ci mərtəbədə 4 sanuzel mövcuddur. Bura isə bizim yenə də yataq otağımız. Burada da belə bir yer inşa olunub, hansı ki, gələcəyində bura şkaf yığıb garderob kimi istifadə eləmək üçün. Bu yataq otağından da birbaşa özünün özünə aid olan dəhlizi var. Keçirəy indi biz hal-hazırda dəhlizə. Bura isə dəhlizdir. Həyətimizdir. Həyəti gördüz, tam olaraq sizlərə mən məlumat verdim. Bir daha sizlərə məlumat verim. Evimiz Mərdəkanda Gazelle Group şirkətinin arxasında yerləşir. Bravo Marketdən bir hardasa 809 metr məsafədə yerləşir. 7.72 sotun daxilində inşa olunub. 2 mərtəbəlidir, 305 kvadratdan ibarətdir. Bugünkü gündə isə ev sahibi tərəfindən 490 min start olaraq əla qiymətdir amma onda istədim ki, 490 min start qiymətinlə müştərilərimizə təklif olunur. Çox sağ olun. Bizi izlədiyiniz üçün, bizi izləməyə davam edin, like eləməyi, abunə olmağı və paylaşmağı unutmayın.